ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət edir. Nifrete çevrildi baxışlarınız. Salam, hər vaxtınız xeyir olsun. Əziz izləyicilər, Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Bərdə rayon icra başçısının da qayğı və diqqəti danılmazdır. Mən Vəliyeva Rubabə Hüseynqızı, Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq, İnforum Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də Bərdə rayonunda məcburi köçkünlər üçün demək 588 saylı yaşayış demək massivi olan bizim demək bu massivdə yaşayan şəhidimiz Məmmədov Pərviz Şakiroğludur. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun, məkanları şad olsun. Bizim bugün Pərviz balamızın demək 20 yaşı tamam olur. 20 yaşın mübarək olsun. Bugünkü gündə Allahın dərgahındadır. Şəhadəti mübarək olsun. Dünyanın heç bir yerində görsənilməyən, gözlənilməyən 44 günlük müharibə. Var olsun Ali Başkomandanımız və onun müzəffər əskərləri. Bizim icid qəhrəman qardaşlarımız canlarından qələbə zəfər çaldılar, qanlarından qızıl tarix yazdılar. Və bizim bu qanlarından tarix yazan qardaşlarımızdan, balalarımızdan biri də Pərviz oldu. Bugün Pərvizin ad günüdür. Cənnətdə olan 20 yaşın mübarək olsun. Mən istəyərdim ki, bizim şəhidimizin anası Gülnaz xanım biraz şəhidimiz haqqında danışsın. Buyurun. Şəhid Məmmədov Pərvizin anası Gülnaz Məmmədova. Mənim evladım çox böyük ürəyə sahibidir. Çox həmişə atasına, hər zaman atasına deyərdi ki, ata, o qədər Şuşadan, o qədər vətəndən, o qədər torpaqdan danışmışdıq ki, həmişə deyirdi ki, ata, Allah qoysa, inşallah mən böyüyüm, müharibə mənim əsker vaxtıma düşsün, mən o torpaqların muşduruğunu verim sənə. Qismət oldu torpaqlar, amma muşduruq vermək özünə qismət olmadı. Çox təəssüf ki, özü zirvələrə ucaldı.
Allah bütün şəhidlərimizin hamısını rəhmət eləsin. Prezidentimizə də çox təşəkkür edirəm ki, şəhidlərimizin qanı yerdə qalmadı, onları qisası alındı. Nə deyim, mən çox sevinirəm ki, mənim Pərviz kimi iqid evladım, iqid balam olub. Mən çox sevinirəm ki, iqid Pərvizin anasıyam. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah hamısına səbir versin, hər kəsə səbir versin. Çox sağ olun, təşəkkür edirik. Bizlər sizin qarşınızda baş əyirik ki, belə bir oğul böyüdüb, boya başa çatdırıb vətənə vermişsiniz. Vətən uğrunda, torpaq uğrunda şəhid olub, şəhidlik zirvəsinə ucalır. Bugünkü cənnətdə olan ad günün mübarək. Və mən istəyərdim ki, bunu deməkdə özümə borc bilirəm ki, bizim şəhidimiz Elməddin Hüseynzadə Fərmanoğlu dünən 24 martda ad günü idi, 23 yaşı tamam olurdu. Və bugün Elməddinin anası Arzu xanım mənim yadıma saldı ki, bizim Pərviz balamızın da bugün ad günüdür. Baba xanım, birinci ora gedək. Biz bugün Elməddinin ailəsini bura ziyarətə gəldik. Ad gününü təbrik eləməyə gəldik. Və mən istəyərdim ki, bizim şəhidimizin anasına Arzu xanıma söz verək. Biraz bizim şəhidimiz haqqında Arzu xanım danışsın. Buyurun Arzu xanım. Allah şəhidimizin məkanını cənnət eləsin. Valideynlərinə səbir versin. Hər ikisi eyni gündə şəhid olublar. Gün aralarında da bir gün fərq. Ad günləri və hər ikisinin yerin bütün şəhidlərimizin qəbri nurla dolsun. Valideynlərinə də səbir versin. Amin, çox sağ olun. Arzu xanım, Gülnaz xanım, mən sizlərə Allahın ən gözəl olan səbrini diləyirəm. Allah səbir versin. Allah səbir versin cəmi şəhid analarına, şəhid atalarına. Və mən istəyərdim ki, bizim şəhidimizin atası Şakir bəyə söz verək. Biraz şəhidimiz haqqında danışsın. Bu gün ad günüdür. Vətəni qurmaq hər kişinin, hər bir oğul işidir. Nə deyim? Vətən hər şeydən əzizdir. Evlad qədər əzizdir. Vətən varsa analar var, ana varsa igid oğullar var. Bunu mənim şey demişəm, yenə deyirəm. Allah bütün şəhidlərimizin hamısını cənnəti məkanını versin. Millətimizi birlikdən ayırmasın, belə bir olsunlar. Düşmənlərimizə şey xar olsun. Ali Başkomandana təşəkkürümü deyirəm ki, ona görə ki, doğrudan da o dəmir yumruğu qoymadasın bana. Birlik oldu xalqla, millətlə. Delə söz çoxdur. Övü mənim torpaqlarım azaddır. Mən biz onu biləyəm. Bütün şəhid analarına da, atalarına da, bütün ailə üzvlərinə səbir diləyirəm. Elə qapı var ki, oraya iki şəhid birdən gəlir. Elə evlat var ki, evim tək oğluydu. Mən yenə də Bəyvar Zuhan dedi, ona da başlalı verəm. Qürurudur.
Pınar elə bir tarix yazdı ki, tarix silinməyəcək şu an. Mən özüm də 92-də döyüşdə olmuşam, neçə illər. Olmağa qismət olmadı. Amma gəldi, evladım oldu. Fəxr edəcək bir qürurdu. Cəmatımız sağ olsun, gəldilər, ziyarət edirlər. Sanki bir anlıq da olsa, bunu mümkün deyil unutmaq, unutdururlar yani. Həmişə ama deyirdi ki, torbaqları mən alacağım, birinci mən gedəcəm. Deyirdi, nə bilirsən, mən yaşlaşmağıma baxma, bəlkə səndən qabaq getdim. Belə qismət belə yazılmışdı, belə də oldu. Şükür, min şükür, torbaqlarımıza əsas oldu. Onların yerində bitəcək. Pərviz də olmayacaq, Pərvizin evini özdür. 92-də şəhid olanların yerində gəldi. Getdilər. Bunlarda qanlar yerdə qalmadı. Nə onların, nə bunların. Millətimiz sağ olsun. Biz onu deyək. Özdə bir dövlət, bir millət və salamı o. Çünki kəndilə qatmıram mən elə bir deyir, lütfu zonaya bölürlər, o mən xoşuma gəlmir. Biz Azərbaycanlıq və salam. Sizə də təşəkkür edirəm. Sağ olun, əziz sevmişsiniz. Minnətdar. Yaddan çıxarmışsınız, yad edişiniz. O bizə dönüşün. Öyüdə sədmədə. Çox sağ olun, Şakir bəy. Bizlər sizin qarşınızda baş əyirik. Bəli, vətən üçün oğul boya başa çatdırmışsınız. Vətən üçün vermişsiniz. Bizlər sizin qarşınızda baş əyirik. Deməyə, yəni, sözün bitdiyi andır. Başqa nəsə deyə bilmirik. Təşəkkür edirik sizə. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Pərviz qardaşımızın da adı günü mübarək olsun. O bizim üçün yaşayır və yaşayacaqdır. Qaldı ki, başqa söz, lazım olan sözləri bizim İgid qardaşlarımız deyib. Yəni, onlardan sonra nəsə demək maliyyə getiş yoxdur. Ruhlar şad olsun. Sağ olun. Allah Pərviz balamıza rəhmət eləsin. Ümumi cəmi şəhidlərimizə Allah rəhmət eləsin. 20 yaşı mübarək olsun. Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Allah rəhmət eləsin Pərviz qardaşımıza, ruhu şad olsun. 20 yaşı bugün tamam olur. Allah atasına, anasına səbr versin. Bütün Azərbaycanda nə qədər şəhid analar var, atalar var, onların hər birinə səbr diləyirik biz. Allah rəhmət eləsin bütün şəhidlərimizə, bütün şəhid analarının, valideynlərinin qarşısında baş əyirik hamımız. Biz minnətdarıq ki, onlar belə bala böyüdüblər, bizim vətən uğrunda onlar şəhid oldular. Allah hamısına rəhmət eləsin. Hamısının ruhu qarşısında baş əyirik. Bir gündə Pərviz balamızın ad günüdür. Təbrik. Çox sağ olun, təşəkkür edirik hamınıza. Allah razı olsun sizlərdən. Və bu xanım da xalası sən. Buyurun, biraz siz də şəhidimiz haqqında danışın. Buyurun. Valla Pərvizin xalasıyam. Mən çox vətənpərvər uşaq idi. Çox vətənini sevən, elini sevən uşaq idi. Nə deyim, fəxr eləyirik ki, balamız vətən yolunda gedib. Fəxr eləyirik ki, torpaqların uğrunda, yəni şəhid olubdur. Bu bizim fəxrimizdir, başımız ucadır, həməşə. Hamının yanında Pərviz bizim hamımızın başımızı uca elədi. Allah rəhmət eləsin, Allah atasına, anasına çoxlu-çoxlu səbirlər versin. Bütün şəhidlərimizin Allah valideynlərinə səbir versin. Amin, çox sağ olun, təşəkkür edirik. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və mən bunu deyə bilərəm ki,
əvvəllər bir müqəddəs bir ziyarətgah düşünəndə, müqəddəs bir yerləri düşünəndə hansısa bir ziyarəti gedərdim, hansısa bir müqəddəs bir ocağı ziyarət eləyərdim. Amma bugünkü gündə bu müharibə başlayandan mənim müqəddəs bir yerim hansısa şəhidin qapısını döymək, hansısa şəhidimin məzarını ziyarət eləyirəm. Və bunu da deyərəm ki, elimizin, obamızın bu əziz bayramı olan Novruz bayramında mən demək olar ki, birinci o çərşənbə başlayandan bu günə qədər mən bu bayramı bir gün evimdə olmuşam. Ondan sonra bu bayramı mən şəhidlərimizin ailələrinin yanında keçirmişəm. Necə deyim, bilmirəm, şəhidlərimizin məzarlarını ziyarət eləyə-eləyə keçirmişəm bu bayramı mən. Allah şəhadətlərini mübarək eləsin. Və bugün bizim Pərviz balamızın 20 yaşı mübarək olsun. Və Gülnaz xanım, mən istəyərdim danışasınız ki, yəni bu son danışığın zaman, nə zaman danışdınız Pərvizlə? Buyurun. Biz son bir dəfə ilə 29-u danışdıq. Səhər-səhər idi, saat 11 radələri olardı. Zəng elədi, dedim ki, Pərviz, niyə zəng eləmirsən? Dedi ki, mama, Allah qoysa atama muştuluq xəbər verəcəm. Onda mən bildim ki, yücə gediflər, döyüşdədilər. Dedi, inşallah salamatçılıq olar, inşallah yaxşı olarıq. Bircə dedim, ama çox olub bizə dua ilə. Çox olub bizə dua ilə ki, biz torpaqlarımızı alıq. Torpaqsız geri qayıtmayıq. Dedim, eləyirəm, bala, eləyirəm. Allah kürəyimizdə dursun. İnşallah bizə muştuluq xəbəri verərsiniz. Biz hamımız torpaq istəyirdik, vətən istəyirdik. Torpaq istəyi ilə alışıb yanırdıq. O torpağı əldə eləmək üçün də gərək bala qurban verirdik. Mümkün deyildi. Biz gərək iqid oğula verirdik ki, o torpağı bizim olaydı. Nə deyim, ondan da 2 saat sonra xəbər gəldilər, xəbər verdilər bizə ki, oğlunuz şəhid olubdu. Da belə, geçində də gəldi çıxdı. Balam gəldi çıxdı. Qələbə xəbəri də balamdan 44 gün sonra, 42 gün sonra gəldi çıxdı. Belə, fəxr edirəm, bəli, fəxr edirəm. Evladımızla, bütün şəhidlərimizlə fəxr edirik. Allah hamısına rəhmət eləsin. O torpaqları ki, bizə verdilər, Allah hamısına rəhmət eləsin. Hamısına. Torpaq bizim. Balalar, evladlar, iqid oğullar, hamısı geri qayıdacaq, amma torpaq qayıtmırdı. Şükür ki, torpaqlarımız qayıtdı. Allah yerdə qalan oğullarımıza, yerdə qalan cavanlarımıza, iqidlərimizə dəyməsin, Allah onları qorusun. Çox sağ olun. Mən söz tapıb deyə bilmirəm. Yəni, neçə illər bu ildən, yəni torpaqlarımız düzdü. Hələ biraz torpaqlarımızdan var alınmayanlar. Biz həmişə Novruz bayramında deyirdik, inşallah torpaqlarımız alınsın, gedib bayramı orada keçirəcəyik. Bugün torpaqlarımızdan bəli alındı, Qarabağımızın, sevincimizin həddi hüdudu yoxdur. Mən sağımda, solumda əyləşən bu şəhid analarının qarşısında baş əyirəm və sizlərdən üzr diləyirəm ki, şəhid verməsəydik, Arzu xanım, Gülnaz xanım, şəhid verməsəydik, qələbə zəfər çala bilməzdik. Bizim qələbəmiz sevincimizdir. Mən sizlərin qarşınızda baş əyirəm. Allah sizi gözəl səbrindən versin. Təşəkkür edirəm. Yerdi köksünüzü namert
Pervizlə həmişə fəxr etmişəm, indi də fəxr edirəm. O həmişə bizim yanımızda olubdu. Mənim böyüklərdən üzr istəyirəm. Uşaqlarımla bir yerdə olubdu. Heç vaxt yadımdan çıxmaz. Həmişə onunla fəxr edirik. Allah bütün şəhidlərə rəhmət eləsin. Yeri nurla dolsun. Mələklərin qanadları altında olsun. Onların qarşısında baş əyirik. Allah ona dönə-dönə rəhmət eləsin. Onu mən öz balalarım kimi sevmişəm. Allah rəhmət eləsin. Mən bütün şəhid analarına, atalarına Allahdan səbr diləyirəm. Onlar hamısı bizim əzizlərimizdir, canımızdır, ciyərimizdir. Vətən sağ olsun. Qayıtsaydı, qayıtmaq istəsəydi, bugün Pərviz balamızın 20 yaşı təntənə ilə qeyd olunardı. Lakin qayıtmadı, qayıtmaq istəmədi, çünki vətən dardaydı, vətən haray çəkirdi. Vətənini qorumaq, vətən uğrunda şəhid olmaq Pərviz balamın çoxdankı arzusudur. Çünki Pərviz balamın atası Şakir də 1-ci Qarabağ müharibəsində öz canından keçmək istəyənlərdən biridir. Lakin şəhidlik zirvəsi onun özü dediyi kimi özünə yox, balasına qismət olur. Və biz bugün onunla fəxr edirik. O bizim üçün ölməmişdir, şəhid olmamışdır. Çünki şəhidlər ölmürlər, şəhid doğulurlar. Biz fəxr edirik ki, Pərviz kimi bizim balamız var və bütün şəhid övladlar bizim öz övladımızdır. Əgər icazə versəydiniz, Pərviz haqqında yazdığım bir şeiri, şeir demək mümkün olsa, deyərdim. Mənim igid balam, şəhid Pərvizim, döyünən ürəyim, ay iki gözüm, yetdin ömrümüzü aldın apardın, sənin yoxluğuna denicə dözüm. Ən ali zirvəyə qalxdın, ucaldın, düşməndən vətənin öcünü aldın, bayrağa bükülü gələndə oğlum, bir saat içində min il qocaldım. Bütün ölənlərim çıxdı yadımdan, axdı göz yaşlarım yanaqlarımdan, kaş bir də bağrıma basaydım səni, öpəydim, öpəydim ayaqlarından. Yuxuma gəlirsən gülər üzünlə, şirin söhbətinlə, şirin sözünlə. Yuxuda nə qədər bəxtəvərəm mən, yuxudan qalxıram qəmlə, hüzünlə. Atanın qəddini əydin yay kimi, axdı gözlərindən sellər çay kimi. İlk arzun gözümün ilk çoğu oğlum, getdin əllərimdən şirin pay kimi. Deyirlər torpağın soyuqdur üzü, görən doğrudurmu elin bu sözü? Qoynunda şəhidlər yatan torpağın inanma heç zaman soyumaz üzü. Ay şəhid Pərvizim, ay igid balam, necə rəva bildim mən sənsiz qalam? Kaş yenə qayıdıb keçmiş günlərə, beşiyin başında bir layla çalam. Həmin o laylanı çalıram indi, sənsiz yana-yana qalıram indi. Bir vaxtlar dediyim şirin laylanı məzarın üstündə çalıram indi. Əzizinəm kim çaldı? Bu laylanı kim çaldı? 19 yaşına nədir ki, ömrün yarım çıx qaldı. Layla balam alayla, körpə bəlam alayla. Demək, bizim şəhidimiz iki qardaş olurlar. Pərviz, Nicat. Yəni necə deyim mən, bugün başa düşürəm, çətindir Nicat sənin üçün danışmaq Pərviz haqqında, amma yenə də nə qədər olmaya, bugün Pərvizin ad günüdür. 20 yaşı tamam olur. Mən istəyərəm ki, bir çiçəlmə danışasam. Bilirəm sənə çətindir danışmaq. Pərvizə görə cəmi şəhidlərimizə dinən Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Mən bilirəm çox ağırdır, çətindir. Və bir də istəyərəm ki, deyəsən, yəni Pərvizlə sənin ən çox yadda qalan xatirələrdən
Haycan. Bilirəm. Bir iki kəlmədə ya axırıncı danışığından nə zaman danışmışsınız? Evi yoxdur. Başa düşürəm səni. Başa düşürəm mən. Yəni hər tərəfi səni başa düşürəm. Səni qadan alaram. Bilirəm çox çətindir. Amma bir dənə onu düşün ki, Pərviz vətən uğrunda o 30 ilə yaxın bizlər hamımız yenə də deyirəm bu əziz bayramı keçirəndə hər zaman deyirdi ki, gedəyin Şuşada, Laçında, Qubatlıda, Füzulidə, Kəlbəzərdə, Zəngilanda keçirək. Amma bugün şükür ilahinin böyüklüyünə Pərviz kimi balalarımızın, Pərviz kimi qardaşlarımızın hesabına düzdür, hələ bayramı orada hamımız gedib keçirmirik. Amma demək olar ki, sevincimizin həddi hüdudu yoxdur. Bax, bu igid qardaşlarımızın hesabına bizlər bugün bayram eləyirik. Yəni, bu sevincimizin demək olar ki, həddi hüdudu yoxdur. Nəyə görə? Qələbəmizə görə. Mən istəyərəm ki, hər zaman nə qədər belə ağır da olsa, çətində olsa, danışılanda heç olmasa başınızı hər zaman dik tutun ki, yəni Pərviz şəhid olub, şəhidlik zirvəsini ucalmışdır. Yenə deyirəm, erməni terrorçularından, faşistlərindən, işğalçılarından torpaqlarınızı azad edərkən igid bir qəhrəman olmuşdur. Mən təşəkkür edirəm sizə. Hər zaman danışanda torpaqlarımızdan, Qarabağımızdan danışanda sən fikirləşəcəksən ki, mənim də qardaşımın, Pərvizin də burada bir payı vardır. Bizlər Pərviz balamız kimi, Pərviz qardaşlarımız kimi bütün igidlərimizdə fəxr edirik. Bugünkü gündə qürur duyuruq və şəxsən deyirik ki, bizim qeyrətimiz, namusumuz təmizləndi. Və hər bir yerdə, dünyanın harasında olsa fəxrlə deyirik. Bizim igid qəhrəman balalarımız, qardaşlarımız vardır. Allah sənə rəhmət eləsin, şəhadətin mübarək olsun. 20 yaşın, cənnətdəki yaşın mübarək olsun. Mən istəyərim, özünüzü təqdim eləyim, bir-iki kəlmə danışın. Dondu dininize vətən nəğməsi Dindi yanaları ahuna ləsi Axar gözlərini Ramil, sən də biraz Pərviz haqqında danış. Məmmədov Pərvizdən mən fəxr edirdim. Bizim dostumuz idi. Biz dost olmamışıq, qardaş kimi olmuşuq. 5 ildir bir yerdə böyümüşük. Biz bir-birimizə qardaş demişik, dost olmamışıq. Fəxr edirik Pərvizdən. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün qazilərimizə də şəfa versin. Amin, çox sağ olun, təşəkkür edirik. Əvvəla cənnətdəki 2 yaşı mübarək olsun mənim əziz qardaşım. Daha sonra Allah bütün şəhidlərimizə rəhmət etsin, qazilərimizə can sağlığı versin. Onların sayəsində bugün Qarabağ Azərbaycandır sözünü rahat deyirik. Yəni, cənab prezident İlham Əliyevə təşəkkürümü bildirirəm. Allah prezidentimizə dəyməsin, Allah yerdə qalan qazilərimizə can sağlığı versin. Fəxr edirəm ki, belə qardaşımız var. Allah rəhmət eləsin.
Mən fəxr edirəm ki, mənim xalam oğlu şəhiddir. Çox sağ olun, təşəkkür edirik sizə və bəli, gördüyünüz kimi bu gözəl tortun üstündə bayrağımız əks olunmuşdur. Körpə şəhidim, cənnət qoxlum, ruhun şad olsun, 20 yaşın mübarək olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Ruhun qarşısında baş əyirəm.